Dünya Azərbaycanlıları Azərbaycan ordusunun Qarabağ iqtisadi rayonunda başlatdığı lokal xarakterli antiterror tədbirləri ilə bağlı bəyanat yayıb. Bildirilir ki, Azərbaycan tərəfi Ermənistandan fərqli olaraq heç bir halda mülkə daxilini, əhalini hədəfə almır. Bölgedə sülh və sabitliyin bərqərar olmasının yeganə yolu Erməni silahlı qüvvlərinin Azərbaycanın Qarabağ bölgəsindən qeyts şərtsiz və tamamilə çıxarılması, Azərbaycan ərazi bütövlüyünə hörmət olunması və separatçı rejiminin buraxılmasıdır.